yeni layihəsi Techstar. Techstar'ın bu dəfəki seçim turu Tovuz şəhəri TTV-də keçirildi. Bağlı boylana hərdən, boylana hərdən, keçmiş xatirələrdə xatırla məni. Əllərini üzüb məndən, yarın bir baş edən oldu. Növbəti seçim turunda yaşananlar. Biraz heyecanlıyım deyək. Heyecanı at üstünü. Mən. Gərək insan olasın, sənətkar olasın. Yaş məhdudiyyəti olmadı. Onlar yaşlarına deyil, səslərinə güvəndilər. Hüsnüm gözəl ayətlər yey, sevgili canan. Könlüm sənin, həsirin, qəlbim sənindir yar. Qəlbim sənindir. Bu dəfə yarışmaçılarda fərqlilik oldu. Bacılar duet oxusalar da yarışmada tək iştirak etmək istədilər. Bu ateşi, bu yangını ürəyimdə çatıb getdin. Sən məni nəfsinə satıb getdin. Bax gülüm gəldi, bahar açdı bulaqlar gözünü. Gözlərini süzmə gəl, ürəyim üzmə gəl. Səndən yaxın kimim var, məndən tez-tez küsmə gəl. Bunlar daha ətraflı, tezliklə Techstar'ın gündəliyində.